Oynaq yeyilmələrində kök hüceyrə tətbiqi. Özümüzdən alınan kök hüceyrələrlə həm cavanlaşa, həm də bir çox xəstəliklərdən qurtula bilərik. Müalicə oluna bilən və daimi nəzarət tələb edən xəstəlik. Bugün zob xəstəliyin müalicəsi zamanı doğru bilinən yanlışlar haqqında danışaq. Öz başına yod qəbulu, çox təsir olsun ki, qurbağa istifadəsi, zobu kiçiltmək üçün, kərapa istifadəsi və s. Bunları aydınlıq gətirmək istərdim. Verilişin xüsusi sponsoru cərrah endokrinoloq Xəqani Həsənov.